Namaz qılıb günah etməkdən isə qılmamaq daha üstündürmü? Əlbəttə bu fikir yanlış fikirdir. Biz namaz qılmalıyıq. Namaz qıldığımız zaman günahlardan çəkinməliyik. Çünki Allahın bizə qadağaları var, haramları var. Bir namaz qılan insan əgər Allahın huzuruna gəlib onun böyüklüyünü təsdiq eləyir, ona qulluq etdiyini, bəndəlik etdiyini etiraf edirsə, günahlardan da çəkinməlidir. Amma Mən günah edirəm düşüncəsi ilə namazı da tərk edəcəksə, bir gün daha pisinə, daha fəlakətli bir insan halına gəlmiş olacaqdır. Ona görə də Quran-Kərimdə öz ərəbimiz buyurur ki, namaz insanın çirkin və pis əməllərdən təmizləyən bir ibadətdir. Namaz vasitəsi ilə insan çirkinliklərdən təmizlənir. Çirkinlik nədir? Bizim elə dediyimiz günahdır. İnsan namaz qıla-qıla o günahlardan uzaqlaşmış olur. Amma namaz ibadətini qılmadığı zaman, Allahın üzərinə çıxmadığı zaman Bu zaman daha çox cürət və cəsarət əldə edib, daha çox günahlara bulaşmış olacaqdır.